siz şəhidlərimizin xatirəsini əbədiləşdirirsiniz, tarixləşdirirsiniz. Buna görə də mən də öz ictimai birliyimiz adından sizə şəxsən öz təşəkkürümü bildirirəm. Emilin şeirinə sonra danışmaq doğrudan da mənim üçün biraz çətindir. Onun şeiri məni köylətdi ki, anamın gözündən düşən hər yaş onun üçün çox qiymətlidir. Doğrudan da Aydanın gözündən düşən hər damla yaşın mən deyərdim ki, çox böyük qiyməti var. Şəhidimiz Asəf doğrudan da qəhrəmanlarımızdan biridir. Qarabağ ordenli şəhidimizdir. Şəhidlərimizin hamısı qəhrəmandır. Vətən üçün canından keçən bütün oğullar qəhrəmandır. Mən Aydana sözümü demək istəyirəm. Mən bilirəm ki, şəhidin yurdunda qalan xanım, onun işığını yandıran, onun övladlarını böyüdən, Azərbaycanımıza layiq övladlar tərbiyə edən ana əsl qəhrəmandır. Mən o qəhrəman analardan biri də Aydanı görürəm. Mən inanıram, Aydanı çox yaxından tanıyıram. Bilirəm ki, Aydan Həcər qeyrətli, Nigar qeyrətli xanımımızdır. Asəfin əsl yadigarıdır. Allahdan sənə səlam.